Salam dəyərli müştərilər, vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkməyə gəlmişik Xırdalanda, çox yaxşı yerdə. Həm Xırdalanın girişinə yaxındır, həm deməli 3 nömrəli məktəbə yaxındır. Mənzilin pəncərəsindən baxdıqda 3 nömrəli məktəb görsənir. Bütün əşyalarla birlikdə satılır. Gəlin mən sizə məktəbə olan deməli məsafəni göstərim. Gördüyünüz o tikili 3 nömrəli məktəbdir. Pəncərəsindən görsənir. Bir otağın 2 otağa düzəlmə mənzildir. Mətbəx mebeli yığılıb, kombinin aparatı alınıb, quraşdırılmayıb, amma radiatorları quraşdırılıb, soyuducu paltaryon var. Burada yerləşir yataq otağı, yataq mebeli sifariş verilib. Yəni alan adama yataq mebeli də veriləcək. Ümumi sahəsi 44 kvadrat metrdən ibarətdir. Bina 8 mərtəbədən ibarətdir, lift var. Girişdə dəhliz mebeli yığılıb, normal ölçüdə və sanitar qoşanda bütün aksesuarları qoyulub. Qiymət real bazar qiymətidir 48.500 manat. Bütün əşyalarla birlikdə satılan 2 otağa düzəlmə mənzil. Ətraflı məlumat əldə etmək istəsəniz kanalımıza abunə olub bizi Instagram və TikTok səhifələrimizdə izləyə bilərsiniz. Bugünə bu qədər, təşəkkür edirik. Sağ olun.